اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. عزيز محترم شبكي زهراء عليه السلام ازليانلر سفري أم البنين برنامجنا تماشا ادنلر كربلاي معلادن بين الحرمين أغام أبا عبد الله الحسين عليه السلام كنارنان قرداشي أبا الفضل عباس عليه السلام كنارنان سزا ديرم Selamun aleykum ve rahmetullahi ve berekatuh. Bu gece cuma gecesidir. Bu haftada şükür olsun Allah'a muvaffak olduk ki Süfre-i Ummul Benin'e hizmet edeğin, hanım Ummul Benin'e hizmet edeğin. Ama başlamadan evvel ki bu programa, bu programa başlamadan evvel isterim bu gece cuma gecesidir. Her bir yerden beni görürsen, sesim eşidirsen Bernamey Ummul Benin sufrasına tamaşa edisen, Irak'ta, Türkiye'de, Azerbaycan'da, İran'da ve her hardan beni görürsen, bu gece Cuma gecesidir. Ben buradan Beynel Haramen'den ve siz de oradan rühyüzden benimle gelin. Evvelen Ağam Hüseyin'e, kardeşi Ebel Fadıl Abbas aleyhisselama bir salam vereğin dönerim bir de inşallah. اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين ورحمة الله وبركاته السلام عليك يا أبا الفضل العباس السلام عليك يا قمر العشيرة السلام عليك يا ساقي عطاشا كربلاء السلام عليك يا ابن أمير المؤمنين السلام عليك وعلى أمك أم البنين ورحمة الله وبركاته بس دقلت بسبب أم البنين شاب أيلردي أفغان أنين بس دقلت بسبب أم البنين شاب
Eyler Afgan anin Hanım Ummul Benin Kerbela vakiasından sonra Ömrünü bitirdi ağlamaqdan, nevhaydan gecəni gündüzü. Nə vədaun gördü öz Əbbasını, nə döşəndi üstünə əvasını. Qəlbini bu odlu nəsgül dağladı Gülmədi bir gün ya Ummul Bənin Allah muin olsun sənə Qəlbini Odlu nəskil dağladı Gülmədi bir gün Ölüncə ağladı Eylədi məskən bəqi'i şamədi Tökdü əşkin subhədən Tökdü əşkin subhədən Axşamədi Etdi dört oğlum bəhanə ruzu şəb Va Hüseyna Va Hüseyna çəkdi bu kan-ı Subh və məsə Yad edib Əbbasını Subh və məsə İnşad Əşar Rıza Səsləməyim bir də məni Ummul Bənin Ey əhli Mədinə Səsləməyin bir də məni Ummul Bənin Qoydiyim vəcihin həmən bu nüktəni Aldı məndən dört cəvan bu çərxı pir Aldı məndən dört cəvan bu çərxı pir
görmedi Ummul Benin adın cedi. Ahu avaylu esef ey ruzigar, dört oğul dağıyla oldum dağda. Çerhidin kalbimi hecr cevanan etti hün. Ahu vaylu esef ehli sefer, Irak'tan gelenler, Kerbela'dan gelenler, haber getirenler. Ahu vaylu esef ehli haber, ehli sefer, nakledirler Kerbela'dan haber. Var yeri kan olsa gözyaşı gözü, var yeri kan olsa gözyaşı gözü, olmasın ey kaş aslı bu sözün. Ne diye Ummul Benin, oğlum Abbas'ım, kesible yollarım su kinarında, garab Ummul Benin'in şivani, rahme get rahimsiz bir düşmanı. Ummul Benin'in halını gören düşman da ağlardı. Bir günü Mervan hengami ubur doldurup gördü Beki'i da düşür. Söyledi kimdir edir dadu eni, verdiler cevap budur Ummul Benin. Var dedi hakkı eğer kan ağlasa, ruzu şeb her lehza her an ağlasa, hakkı var bundan eğer artık yana, dört oğul dağında dözmez bir ana. Allah
heç bir ananı bu dünyada balasından ayırmasın. Allah heç bir ananın bu dünyada ciğerin dağlamasın, ürəgin yandırmasın. Hakkı var bundan əgər artıq yana, dört oğul dağında dözməz bir ana. Allah sənə yardımcı olsun Ummul Bənin. Hakkı var Abbas tək oğlu ölən eyləsin, eyləsin dünya yüzün Beytil Həzən. Hakkı var hər gün dəva veyla desin, ta nəfəs var va əbəl fazla desin. Bizdən salam olsun xanım Ummul Bəninə, bizdən salam olsun xanım Ummul Bəninə. Oğlanların etdi fida dini mübinə, oğlanların etdi fida dini mübinə. Hər bir xanım da dəhrdə olmaz liyaqət, hər bir xanım da dəhrdə olmaz liyaqət. Zəhra tək olsun həmsəri şahi vilayət. Bax gör necə Ummul Bənin tapdı səadət. Bax gör necə Ummul Bənin tapdı səadət. Oldu o da həmsər əmir əl-müminin. Oğlanların etdi fida dini mübinə. Bizdən salam olsun xanım Ummul Bəninə, bizdən salam olsun xanım Ummul Bəninə. Oğlanların etdi fida dini mübinə. Beyti imamətdə o banu-i həmidə, beyti imamətdə o banu-i həmidə, şiri şəcaəti verdi Əbbas Rəşidə. Şiri şəcaəti verdi Əbbas Rəşidə. Baxman saba madərd dört nami şəhidə, baxman saba madərd dört nami şəhidə. Sad afərin olma dəri şura fərinə. Oğlanların etdi fida dini mübinə.
أحسن وكان عفة وكان وفايا مشتاق دي جنب بلد ديني خدايا gönderdi dört oğlum diyar Kerbela'ya gönderdi dört oğlum diyar Kerbela'ya ehdaf yar olmak idi Kur'an o dine oğlanların etti fida dini mubine bizden salam olsun hanım ummul benine oğlanların etti fida dini mubine aziz muhterem və dəyərli şəbəkəyi Zəhra aleyhissəlamı izləyənlər, Süfrəy Ümmülbənin bərnaməsinə tamaşa edənlər, dəədərq Allah təbarəkə və tealə bə haqqı Muhammedin və Ali Muhammed günahlarımızı aff etsin, ya Allah, xəstələrə şəfa inayət edəsən, ya Allah, ilahi bizi bu dünyadan çıxartma, razı ol bizdən, ya Allah, ilahi bu dünyada bizi Muhammed və Ali Muhammedin ziyaratından məhrum etmə, ya Allah. Məhşər günündə Muhammed və Ali Muhammedin şəfaətini bizlərə nasib eylə, ya Allah. Ya Allah, ya Allah, ya Allah.